Bağışlayan və mehriban Allahın adı ilə. Ey Peyğəmbər! Qəflətdə olanları işin bitmiş olacağı peşmançılıq günü barədə xəbərdar et. Məryəm Suresi, ayə 39. Fəramərz Qəribniyyə və Əfsanə Bəyqan Peşmançılıq günü serialında Ssenari müəllifləri Əli Rıza Əfxəmi, Səccad Əbülhəsəni Rollarda Puriya Pursorx Rəhim Novruzi Linda Kiyani Məhravə Şərifniyyə və başqaları Səhnə və geyim tərtibacısı Fəramərz Badrampur Qrim rəssamı Məcid İskəndəri Filmin direktoru Hüseyin Abbasi Bəstəkar Arya Əzim Nicat Montaj Hüseyin Əhmədi Quruluşçu operator Əli Mühəmmədzadə Dini məsələlər üzrə ekspert Höccətül İslam Cavad Güli Prodüser Mehran Rəssam Rejissor Sirus Müqəddəm XXIV-cü hissə Təsəvvür elə, Məsud. Günlərin bir günü Fəridə xanım evdən çıxacaq bayıra, yoldan keçmək istəyəndə onu bir maşın vuracaq. Həmid, sənin çox gözəl düşüncələrin var. Bir o qalmışdı, vurub Fərdəni öldürək. Özü də onun sevimli gəlin olduğu bir vaxtda. Bu qəza o qədər də ağır olmayacaq. Sadəcə uşaq düşəcək. Fərdən ümidləri boşa çıxacaq. Əgər indi o sənin atanla anan üçün dəyərlidirsə, bu onun uşağına görədir. Əgər uşağını onun əlindən ala bilsək, onun bütün bağları qopacaq, Məsud. Necə deyirlər, Fərdə boyunda birdən mat olacaq. O adamın adı Şahindir. Hamı ona Şahin Driver deyir. Özüm gedib ondan danışacağım, Məsud. Təxminən 30-40 milyon olacaq, ancaq bizim üçün zəmanətli bir iş görəcək. Əlbəttə, Fərdən öldürməmək şərti ilə. Bəsdir, bu haqda danışma, Həmid. Qorxuram. Qorxulu bir şey yoxdur, Məsud. Sən bu işə ümumiyyətlə qarışmayacaqsan. Fərdəni evdən bayra çıxaracaqsan. Ancaq qabaqca da mənə xəbər edəyərsən. Yolun qırağında biraz dayanarsız. Sonra bir bəhanə ilə Fərdəni yolun o bir tərəfinə göndərərsən. Sonrası Şahinlə məllikdir. Bu iş nə qədər tez olsa yaxşıdır, Məsud. Geciksən, Fəridə evdə öz yerini bərkidəcək. Sonra onu heç vaxt evdən çıxara bilməyəcəksən. Öz nəslini belə bir qadınla davam elətdirmə, Məsud. Peşman olarsan. Sizdə onun ünvanı var. Kimin? Xanım Hicazinin, Şəhin xanım deyirəm. Burada onların yaşayış yerinin bir ünvanı var. Amma bilmirəm hələ də orada yaşayırlar, yoxsa yox. Həmin ünvanı bizə verə bilərsiniz. Bura Molla Sədra küçəsidir, cənab. Hansı tərəfə getməliyik? Qəsrüddəşdə gedən yolu keçəcəksən.
Sen her şeyi düz dedin Nergiz. Neyi? Ele bilirdim o evin bağışlanmamasına göre günahkarım. Ama sen düz deyirdin. Narahatçılığın Məhsudun anasına göre olup. Axı hele hiç ne məlum değil. Allah eləsin yaşasın. Gedib ondan halallık almalıyam. Allah'a təvəkkül. Dua elə. Salam. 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 Bura xanım Hicazin evidir. Bəli. Xanım Hicaz evdədir. Bəli, evdədir. Bağışlayın, siz kimsiniz? Mən Rıza Sərmədəm. Bu da mənim həyat yoldaşımdır. Hacı Rıza. Mən Hacı Ələkbərin oğlu Məcidəm. Necəsən oğlum? Çox sağ olun. Gör necə də böyümüşsən. Maşallah kişi olmuşsan. Görürsən. Buyurun içəri. Buyurun hacı. Buyur Nərgiz. Bağışlayın. Buyurun. Keçin, xahiş edirəm, keçin. Çox xoş gəlmisiniz. Bu tərəfə keçin. Buyurun, əyləşin. Hoş gəlmisiniz, buyurun. Artıq sizin tapılmağınızdan naümid olmuşduq, hacı. Tapılmağımı deyirsən? Bəli, anam sizi xeyli axtardı. Amma heç yerdə tapa bilmədi. Şirazdakı bütün yükdaşma məntəqələrindən gedib sizin ünvanı öyrənmək istəyib. Ancaq ona deyiblər ki, Şirazdan belə bir adam öz yükü ilə köçüb başqa bir yerə getməyib. Axı, ananız məni niyə axtarırdı? Səbəbini heç vaxt anam mənə demirdi. Sadəcə deyirdi ki, mütləq sizə bir sözü deməlidir. Niyə tez-tez deyirsiniz ki, deyirdi? Məyər Allah eləməmiş, ananız dünyasını dəyişir. Allaha şükür yaşayır. Demək istəyirdim ki, anam keçmişdə belə deyirdi. Yəni, hələ namid olmamışdan qabaq sizə axtardığı vaxtlarda. İndi anan evdədir. Bəli. Onu görə bilərik. Siz istəməsəz belə, o neçə illərdir ki, sizi görməyə arzulayır. İndi çağıraram. Ancaq anamın gözləri tutulub. Ola bilsin ki, birdən buna görə sizi yaxşı tanıya bilməsin. Anacan, qonağımız var. Kimdir? Özün tapana. Hövsələm yoxdur, Məcid. Kimin gəldiyini desəm, yaxşılaşacaqsan. Yaxşı, de görək. Uşaqlıq eləmə, Məcid. Hacı Rıza gəlib. Hacı Rıza? Hansı Hacı Rıza? Hacı Rıza Sərməd. O hardaydı? Onu necə tapmısan? Mən onu tapmadım. O bizi axtarıb tapıb. İndi yoldaşı ilə bura gəlib. Hacı Rıza. Salam Şəhin xanım. Salam. Bu sənsən? Bəli. Nərgiz xanım. Siz də buradasınız? Bəli, salam. Allaha şükür. Allaha çox şükür. Buyurun, buyurun, əyləşin. Xahiş edirəm, əyləşin. Niyə ayaqüstü qalmışsınız? Buyurun, əyləşin. Burada oturan acan.
Neçə illərdi siz hardaydınız? Mən sizi tapmaq üçün bütün Şirazı alt üst elədim. Biz Tehranda yaşayırıq Şəhin xanım. Hacı Əli Əkbər Allahın rəhmətinə getdi ildə biz də Tehrana köçdük. Hə, başa düşmüşdüm. Başa düşmüşdüm ki, artıq Şirazda yaşamırsınız. Bəs buranın ünvanını hardan tapdınız? Sizin köhnə evinizə getmişdik. Kimsəsiz uşaqlara bağışlanan o evə. Bizə ünvanı oradan verdilər. Məcid, oğlum. İftar üçün evdə çörək yoxdur. Gedib alaram. Hələ tez danacan. Tez deyil. Gec getsən növbəyə durmalı olacaqsan. Baş üstə, gedirəm. İcazənizlə. Buyur, oğlum. Hacı Rıza, mən indiyə kimi neçə illərdir ki sizi axtarırdım. Allaha şükür ki, ölümümdən qabaq özünüz tapıldınız. Bizi nəyə görə axtarırdınız? Sizdən halallıq almaq üçün. Mən sizi çox incitmişəm. Xüsusilə də sizi, Hacı Rıza. Əgər o evi bağışlamaq fikriniz vardısa, rəhmətlik Hacı Əli Əkbərin vəsiyyətini yerinə yetirmək istəyirdinizsə, onda bu bəlanı başımıza niyə açdınız? Bu uzun hekayədir. Amma bunu sizə danışacam, Hacı. Siz də sadəcə bağışladığınızı deyərsiniz ki, mən də rahatlığımı tapa bilim. Niyə məni dostumun əmanətinə xəyanət eləməyə məcbur elədiniz? Niyə bizi bu şəhərdən didərgin saldınız, Şəhin xanım? Başınıza gətirdiyim bu müsibətdən daha betəri mənim öz başıma gəldi. Mən o evi bağışlamaq istəmirdim. Ərimin vəsiyyətnaməsini sizdən alıb cırıb atanda elə bilirdim çox yaxşı iş görmüşəm. Elə bilirdim vicdanım rahat olacaq. Amma ki, yenə Hacı Əli Əkbərdən giləyli idim. Hər dəfə qəbri üstünə gedəndə elə bir vəsiyyətnamə yazdığına görə ondan çox giləylənirdim. 2-3 aydan sonra o evi satmaq üçün bütün hazırlıqları gördüm. Elə həmin vaxt gözlərim zəifləməyə başladı. Müalicə elətdirdim. Amma heç bir xeyir olmadı. Günbəgün gözlərim bir az da zəiflədi. Sonra Tehrana getdim. Müalicəmə görə çoxlu pul xərclədim. Yenə də xeyir olmadı. Heç bir həkim bunun səbəbini başa düşə bilmirdi. Hamı bir söz deyirdi, təəccüblüdür. Çox təəccüblüdür. Doğrudan da çox təəccüblüydü. Bir də başımı qaldırıb gördüm ki, bir aləm pul xərcləmişəm. Amma heç bir xeyir olmayıb. Sonunda gözlərimin hər ikisi tutuldu. Buna baxmayaraq yenə də başa düşmürdüm ki, niyə bu bəla mənim başıma gəldi. Ağlıma bir şey gəlmirdi. Sadəcə faydasız yerə xərclədiyim pullara görə heyfslənirdim. Amma çox sevinirdim ki, o ev şəhər xeyriyyə təşkilatının sərəncamına keçmədi. Sonra evi satdım. Çoxlu planlarım var idi. Hamısı da uşaqlarımla bağlı. Həmin bu Məcidi də təhsil alması üçün xaricə göndərəcəkdim. Amma hələ evi satmağımdan heç 2 ay keçməmişdi ki, birdən Fatimə xəstələndi. Qızımdan danışıram. Yadınızdadır? Bəli, yadımdadır. Gözümün tutulması hadisəsi təkrarlandı. Fatimə gündən günə bir az da pisləşirdi. Onu həkimə apardım. Onu çox həkimin yanına apardım. Ən yaxşı və ən bahalı həkimlərə. Amma heç biri başa düşmürdü ki, qızıma nə olub. Fatimə ölüm ayağında olsa da, həkimlərin əlindən heç nə gəlmirdi. Hətta onun xəstəliyi haqqında diaqnoz da qoya bilmirdilər. Sadəcə deyirdilər ki, təəccüblüdür. Olduqca təəccüblüdür. Nəhayət bir gün sizi yuxumda gördüm, Hacı Rıza. Yuxumda mənə dediniz ki, Şəhin xanım, o evin bu qədər dəyəri yox idi.
O eve göre gözlerini itirmeye, kızını itirmeye değmez. Evin bütün pulunu dermana harcamışsın. Özünü ve kızını bu felaketten kurtar. Yuxudan oyandım. Səhərisi günü oturup hesaplayıp gördüm ki, siz tamamıyla düz demişsiniz. O evin kıymeti ne kadar idiyse, öz gözlerimle Fatime'nin malicesi için düz həmin miqdarda pul xərcləmişik. Dəhşete geldim. Elə həmin gün niyet elədim ki, gedib həmin evi yeniden alıp Hacı Ələkbərin adından bağışlamalıyam. Belki siz de buna inanmayacaksınız Hacı Rıza. Mən bu işi görməyim için niyet eləyən kimi, müalicəsi qeyri-mümkün olan Fatimənin vəziyyəti birdən-birə düzəlməyə başladı. Heç bir həftə çəkmədi ki, tamamilə sağaldı. Yenə də həkimlər deyirdilər ki, təəccüblüdür. Çox təəccüblüdür. Amma artıq bu mənim üçün təəccüblü deyildi. Evi aldım və rəhmətli Hacı Ələkbərin vəziyyətini yerinə yetirdim. Rəhmətliyin qoyub getdiyi bütün var dövlətindən sadəcə bu kiçik evi özümüzə alıb saxlaya bildim. Amma Allaha şükür olsun ki, övladlarımın hər ikisi sağ salamatdır. Böyüyüb boya başa çatıblar. Qızınız Fatimə xanım hardadır? Tehranda təhsil alır. Metallurgiya fakültəsinin birinci kursunda oxuyur. Bütün bunlardan sonra sizi axtarmağa başladım. Amma sizdən heç bir xəbər ala bilmədim. İnanıram ki, bu dünyada Allah məni bağışlayacaq. Çünki bütün səhvlərimi düzəltməyə çalışmışam. Amma o dünyadan qorxuram. İndi siz tapıldığınıza görə, əgər məni bağışlasaz, mənim bu qorxularım da azalacaq. Şəhin xanım, Məhsudun anası barədə məlumatınız var? Nə məlumat? O hardadır? O da sizin kimi bizi axtarıb, övladını geri götürmək istəyib. Məhsudun anası neçə illərdir ki ölüb. Ömrünün axırına yaxın necə adam olmuşdu? Tövbə eləmişdi, tərgitmişdi, düzəlmişdi. Mən onu görməmişdim. Yəni, heç kim onu görməmişdi. Çünki o həbsxanada intihar eləmişdi. Həbsxanada? Məyər o yenidən həbsə düşmüşdü? Yox, hacı. Elə əri ilə birlikdə adam öldürdüyünə görə ərini edam eləmişdilər. Özünü də həbsə salmışdılar. Azadlığa çıxmamışdan qabaq elə zindanda intihar elədi. Bunlar Hacı Ələkbərin ölümündən 6 ay sonra baş verdi. Axı siz o vaxt mənim yanıma gələndə dediniz ki, o həbsdən azad olunub. Bir neçə dəfədə Məhsudun yerini öyrənmək bəhanəsilə gəlib Hacı Ələkbərdən pul alıb. Rəhmətliyin vəsiyyətnaməsini məndən almağa gələndə, onu da özünüzlə gətirmişdiniz. Yadınızda deyil. Yox, yadımdadır. Amma onlar bir yalan idi Hacı Rıza. Mən sizi qorxutmaq üçün o yalanları uydurmuşdum. Həmin vaxt yanınıza gətirdiyim qadın dilənçi və narkoman idi. Ona biraz pul vermişdim ki, yanımda durmaqla sizi qorxuda bilsin. Mən sizə qarşı çox pis hərəkət eləmişəm Hacı Rıza. Siz rəhmətli Hacı Ələkbərin ən yaxşı dostuydunuz. Amma sizə qarşı mən çox böyük bir haqsızlıq eləmişəm. Xahiş edirəm, məni bağışlayın, halal eləyin. Sizə qarşı elədiyim günahlarımı bağışlayın, Hacı Rıza. Rıza. Ya Allah. Gəlmə, Məcid. Gəlmə, çıx get burdan. Axı, nə olub? Heç nə olmayıb. Çıx bayıra, oğlum. Get bir saatdan sonra gəl. İki saatdan sonra gəl. Amma indi xahiş eləyirəm, get. Ə...
Hacı Rıza, deyin ki beni bağışlayırsınız. Xahiş edirəm, deyin. Nərgiz xanım, siz mənə kömək eləyin. Yoldaşınıza deyin ki, məni bağışlasın. Mənə rəhm eləsin. Neçə illərdən sonra əgər Allah sizi bura göndəribsə, mütləq buna görə göndərib. Deyin ki, məni bağışlasın, halal eləsin. Qalxın, qalxın Şəhin xanım. Yox, ərim məni bağışlamayana kimi ayağa durmayacağım. Ərim mənə nifrət eləyir, buna haqqı var. Amma siz ondan xahiş eləyin. Ondan isteyin ki beni bağışlasın. Seni nece bağışlayayım kadın? Sen benim hayatımı alt üst eləmsən. Ahiretimi məhv eləmsən. Vicdan əzabı çekmeye mecbur eləmsən. İndi deyirsən seni bağışlayayım? Yox, seni bağışlamayacağım. Sana halal eləməyəcəm Şəhin xanım. O dünyada da günahını keçməyəcəm. Rıza. Yox, onu bağışlamayacağım Nərgiz. Günahından keçməyəcəm, sən desən də keçməyəcəm. Ağlamayın. Ağlamayın Şəhin xanım. Hacı Əli Əkbər öz vəsiyyətnaməsində Oybin bağışlanmasından başqa ayrı bir şey yazmışdı yoxsa yox? Yəni nəyi? Bəlkə onun qılı mal olan qəza namazları varmış. Bəlkə onun qəza orucları qalmışdı. Nə bilim, nə olursa olsun. Danışın Şəhin xanım. Onun vəsiyyətnaməsində yerini yetirmədiyin başqa şeylər var ya, yox. Bəli. Bəli, var idi. Amma onu məndən soruşmayın. Çünki onu yerinə yetirmək mümkün deyil. Evi bağışlayandan sonra... Rəhmətliyin o biri vəsiyyətinin dalınca getdim. Ancaq artıq iş işdən keçmişdi. Danış xanım, de görüm hacı öz vəsiyyətnaməsində nə yazmışdı? Bunun faydası yoxdur hacı. Çünki heç nə eləyə bilməyəcəksiniz. Sənin sonrası elə işin olmasın, sözünü de. Baş üstə. Baş üstə deyəcəm. Həmin köhnə evimizdə qalan bizim bir xidmətçi var idi. Yaxşı cavan bir oğlan idi. Təzə evlənmişdi. Onun adı Qasım idi. Yoldaşının adı da Məhlugə. Hacının vəfatından 2 ay qabaq Qasım bir qəza nəticəsində dünyasını dəyişdi. Hacının ölümündən sonra gəlib onun vəsiyyətnaməsini sizdən alıb oxuyanda gördüm ki, Məhlugənin yenə də həmin evdə xidmətçilərin otağında yaşamağa haqqı var. Ev bağışlanandan sonra da haqqı var imiş. Yazmışdı ki, Məhlugə bir xidmətçi kimi orada qalmalı və orada işləməlidir. Şəhər xeyriyyə təşkilatı da ona aylıq maaş verməlidir. Rəhmətlik evi bu şəklə bağışlamaq istəyirdi. Bəli. Bəs Məhlugənin axırı necə oldu? Mən o evi satmaq istəyəndə onu evdən çıxartdım. Ona biraz pul verdim. Dedim ki, çıxıb getsin. O bədbəxt qızın da öz hüquqlarından xəbəri yox idi. Elə bilirdi, mən ona pul verməklə ona yaxşılıq eləmişəm. Mənə dua eləyib çıxıb getdi. Hara getdi? Onun heç kimi yox idi. Sadəcə bir bacısı var idi ki, o da Qəlat kəndində yaşayırdı. O da 5 uşaqlı, kasıb bir qadın idi. Fərsiz əri isə öz ailəsini belə saxlaya bilmirdi. De görüm, evi bağışlayandan sonra onun dalınca getdin? Bəli. Amma... Amma nə oldu? Bunu soruşmayın, hacı. Çünki heç nə eləyə bilməyəcəksiniz. Mənə qulaq asın, Şəhin xanım. Əgər hər şeyi bütün həqiqəti ilə açıb mənə desəz, onda bəlkə də sizi bağışlayıb halal eləyə bilərəm.
Amma eğer bir kelime sözü menden gizlətsəz, ya da mənə yalan desəz, ağam Əliyə and içirəm ki, sizi bağışlamayacağım. Həmin vaxt, yəni, kızım Fatimə sağalan kimi məhluqəni axtarmağa getdim. Amma eşitdim ki, artıq bir ildir ki, məhluqə dünyasını dəyişib, o ölmüşdü. Niyə? O necə ölmüşdü? Bacısı Məryəm xanım mənə dedi ki, o doğum zamanı ölüb. Yəni, Qasımın uşağı dünyaya gələndə o ölüb. Məhluqə hamiləymiş, amma mən bunu bilmirdim. Mən onu evdən çıxardanda bu barədə mənə heç nə demədi. Mən bilmirəm. Bəlkə də onda özü də bunu bilmirmiş. Bəs onun uşağı? Məhluqənin uşağı dünyaya sağlam gəlib? Bəli. Amma Məryəm mənə dedi ki, o itib. Onu çox axtardım. Məhluqənin uşağını axtardım. Amma onu heç yerdə tapa bilmədim. Bilmirsiniz necə etmişdi? Heç kimdən bunu dəqiq öyrənə bilmədim. Dedilər ki, bir gün evin qapısı açıq qalıb, o da çıxıb gedib. Onu axtarıb tapa bilməyiblər. Mən isə buna inana bilmədim. Axı necə ola bilər ki, balaca bir kənddə bir uşaq itsin, amma heç kim onu tapa bilməsin. Yəni, sizə yalan deyirdilər? Məryəm yaxşı bir qadın idi. Yalan danışmırdı. Amma yoldaşı heç də yaxşı adam deyildi. Elə birinci gündən onun düz adam olmadığını başa düşmüşdüm. Amma nə qədər soruşsam da, o heç nəyi boynuna almadı. Mənim də əlimdən başqa heç nə gəlmirdi. Heç nə eləyə bilmirdim. Sadəcə qüssələnirdim. Çox peşman idim. O kəndin adını bilmirsiniz. Onların qaldığı kəndi deyirəm. Qəlat. Eşdirəm Məsudcan. Alo, salam Həmid. Əleyküm əsəlam. Necəsən, yaxşısan? Fəridəni sabah evdən çıxarmaq üçün çox yaxşı bir bəhanə tapmışam. Bu lap yaxşıdır. Onu hara aparmaq fikrim var? Həkimə, müayinə olunmaq üçün. Yaxşı bir bəhanə tapmışsan. Hansı klinikaya gedəcəksiniz? Bunun heç bir fərqi yoxdur. Lap yaxşı. Onda mən Şahinə zəng vurub deyim ki, sabahki işlərinə görə hazır olsun. Sonra hansı klinikaya gedəcəyinizi mən sənə deyəcəm ki, ora Şahin üçün münasib olsun. Həmid, sabah yaxşıdır, yoxsa saxlayaq başqa vaxta qalsın, hə? Niyə başqa bir vaxta qalsın, Məsudcan? Sən bu uşağın şəhərindən nə qədər tez qutarsan, bir o qədər yaxşıdır. Yaxşı. Hələlik. Xuda hafiz. Sənə çox şükür. Şükür sənə Allahım, sən çox böyüksən. Bağışlayansan. Sən məni hardan hara gətirmisən. Məni zillətdən izzətə yüksəltmisən. İlahi, sənə çox şükür. İlahi, yenə də məni qoru. İlahi, yenə də məni sev. Mənim, evladımın, yoldaşımın yeganə pənahı sənsən. Pərvərdigara,
Elə ki, Məsud bundan sonra həmişə yaxşı adam olsun. Həmişə öz uşağını və məni sevsin. İlahi, sənə minnətdaram. Yenə də məni qoru. Həmişə bizi qoru. Ey gözəl yaradanım. Salam. Salam. Nə tez gəlmisən? Məyər pis iş görmüşəm? Yox, lap yaxşı eləmisən. Xoş gəlmisən. Çox sağ ol. İftar üçün istədiyim bir şey varsa, gedim alım gətirim. Yox, sağ ol. Hər şeyimiz var. Yaxşı. Onda mən biraz yatacağım. İftar vaxtı məni oyadarsan. Baş üstə. Salam. Salam, cənab Şahin. Necəsən? Pis deyiləm. Nə var, nə yox? Yaxşı xəbərlərim var. Sənin üçün bir sifariş tapmışam. Qulağım səndədir. Mənim xətrini çox istədiyim bir dostum var. Arvadını boşamaq istəyirdi, ancaq indi hamil olduğuna görə mənim bu dostumdan hələ hey pul qopartmağa çalışır. Xoş sözlə heç nəyə başa salmaq olmur. Buna görə də onu... Sözlə canını de. Xanımı o dünyaya göndərmək lazımdır? Bəli. Yox, yəni onun özünü yox. Uşağını. Qarnındakı uşağını. Əsas problem elə odur. Bura bax, Həmid. Əgər təkcə uşağı öldürmək istəyirsənsə, onda səhv gəlmisən. Doğum həkiminin yanına get. Mən demək istəyirdim ki, sən bu qadını biraz zəif sürətlə vurmalısan ki, ölməsin. Keçən dəfə Salmanı necə şikəst elədinsə, bax, elə vurmalısan. Yaxşı, baş üstə. Zəif sürətlə vuraram. Bunu da şikəst eləyib xəstəxanalıq eləyərəm. Amma deyə bilmərəm uşaq öləcək ya yox. Buna heç kim söz verə bilməz. Yox, belə olsalım var. Məsudun əsas məqsədi budur ki, uşaq problemi aradan qalxsın, vəssalam. Bunun yolu onu yüksək sürətlə vurmaqdır. Yaxşı. Yaxşı, yəni nə? Onları ana-bala ikisini də o dünyaya göndərim? Buna məcburuq. Hə, məcburuq. Onda bu bir nömrəli qətli sayılır. Bilirsən də haqqı nə qədərdir? Nə qədərdir? 30. 30 milyon? Yox, yox, 30 real. 30 milyon lap çox oldu, Şahincan. Gəl biraz... Artıq söhbət eləmə. 30-dan azalmayacağım. Sərf eləmir. Yaxşı, amma bir şərtlə. Nə şərt? Bu qadının ərini heç vaxt görməyəcəksən, ancaq əgər nə vaxt onu görsən, deməlisən ki, bu iş üçün məndən 60 milyon almısan, yaxşı? Deməli, onu soymaq fikrim var. Məyər mən xəstəyəm ki, öz haqqımı almadan belə bir təhlükəli işə girişim? Bayaq dedin ki, dostumdur. Elə bildim, buna görə bu işə girişmisən. Düzdür, yenə də deyirəm, o mənim dostumdur.
Ancaq dostluqda bəzi şeylər qarşılıqlı olmalıdır. Mən onu yoldaşının şərindən qutaracağam. O da məni borclarımın şərindən qutaracaq. Bu mənə ağır gəlir axı. Bütün işi mən görəcəm, amma sən də mənim qədər qazanacaqsan. Mən də bəzi işlər görmüşəm. Onu razı salmışam ki, sənə kömək eləsin. Öz yoldaşını sənin istədiyin bir yerə gətirsin. Sənin üçün rahat olan bir küçə olsun. Amma orada mütləq bir klinik olmalıdır. Klinika nəyə lazımdır? Klinikaya gedib analiz verməlidirlər ki, birdən Allah eləməmiş uşağın sağlamlığında problem ola bilər. Sən özünə münasib bir yer tap. Onun özü yoldaşını sənin qabağına göndərəcək. Yaxşı, qardaş. Soruşsa deyəcəm ki, dostundan 60 milyon almışam. Məsud bir abırçılıqdan qorxan, həmişə ailəsinin yanında öz abır həyasını qorumağa çalışan bir adamdır. Əgər birdən bu işin üstünün açılması ehtimalı yaranarsa, o öz qorxusundan bir abır olmaması üçün bizə istədiyimiz qədər pul verə bilər. Artıqlaması ilə verər. Onda Məsud bizim üçün neft quyusu olacaq. Hansı klinikaya getməli olduqlarını sənə deyəcəm. Film 2012-ci ildə Salam studiyasında dublaj olunmuşdu. Dublajın rejissoru Natiq Şəkərəliyev, inzibatçı Vaqif Aslanov, istehsalat müdürü Pərnisə Balamirzə qızı, tərcümə edən Teyyub Rüstəmov, dublajın direktoru Emin Abasov. Filmi səsləndirdilər Nəcibə Hüseynova, Gülnarə Zülalova, Kazım Abdullayev, Qədir Mirzə, Rövşən Məmmədli, Vüsal Xalqoğlu. Texniki dəstək Buda Film Kino Şirkəti. همیشه سخنم.